Mənim Əbülfətlə dostluğum 50-ci illərin əvvəllərinə təsadüf eləyir. O vaxt mən Köhnə Əhmədli qəsəbəsində ansambla rəhbəri gelirdim və öz fəaliyyət oxuyanlarla məşğul olurdum. Baxışla əlaqədar olaraq mən özüm yeni mahnılar yazmaq fikrinə düşdüm və bir neçə mahnı yazdım. Bunlardan da Noruz Gəncəlinin sözlərini, o mənimlə uşaqlı dostudur, yazdığım yanına gələndə, sonra Bənövşə və s. mahnılar. Bir gün öz fəaliyyətdə oxunan bu mahnıların içərisində efirdə Əbülfətin səsi mənə rast gəldi. Çox sevindim. Çünki Əbülfət kimi ifaçı hələ-mələ mahnıları oxumur. Mən təəccüb elədim, nəcəb mənə oxuyurdu. O mənim Ellər Gözləyir adlı mahnımı oxudu. Və çox sevindim. Belə qərara gəldim ki, gedim ona öz təşəkkürümü bildirim. Həmin bu filarmoniyaya gəldim, Əbülfəti tapdım və ona təşəkkürümü bildirdim. Çox sağ ol, çox gözəl də ifa elədiniz, mənim çox xoşuma gəldi. Sonra ona mən həmin günlərdə daha iki mahnı verdim. Bir yağma yağış, bir də demək bu yerdə mahnısını. Yağma yağışın sözləri Baxtiyar Vahabzadənin, bu yerdə də Nəbi Xəzrin sözlərinə yazılmışdı. Hər iki mahnını da o ifa elədi, çox gözəl də ifa elədi. Lakin bir gün mənə dedilər ki, Əbülfət səni axtarır. Mən gəldim filarmoniya bura, Əbülfəti tapdım. O mənə dedi ki, xüsusi söhbətim var. Dedim, buyur, bu ağacların altında bir skamyekada oturduq. Əbülfət dedi ki, bilirsən nə var, Acıbaba müəllim? Bizim bilirsən ki, bir çox mahnılarımız var, həddən ziyadə. Bunların çox da Səcav üstə, Şahnaz üstə, Şur üstə, Çarcar əsar üstə yazılıb. Amma Humayun Muğamus üzərində çox az mahnı yazılıb. Sən gəl bir təşəbbüs elə, Humayun Muğamun üzərində bir mahnı yaz. Mən dedim ki, yazaram. Amma bu şərtlə ki, Humayunu mənim üçün gərək sən elə ifa eləyəsən ki, o mənə dərindən təsir eləsin. Onsuz da Əbülfət Əli Humayunu da çox yaxşı oxuyurdu radioda. Nihayət belə qərara gəldi ki, onlara gedim, o demək həmin mahnı mənim üçün öz evlərində oxusun. Mən onlara getməli oldum. Onda o indiki Nizami Kinoteatrında üzbəüz binada olurdu. Allah onu rəhmət eləsin. Orada görüşdü evlərində və Humayun Muğamını mənim üçün oxudu. Çox gözəl oxudu. Sonra mən dedim, yaxşı, indi buna sözlər yazdırmaq lazımdır. Söz əvvəl mahnının mətni olmalıdır. Sonra mən ona musiqi yazarım. Dedi, ancaq bir şərt var ki, Humayun Muğamı çox kədərli muğamdır. Şüştə Humayun. Elə-elə yenə ki, bu mahnılıqdan çevrilib mərsiyə olmasın. Dedim, yox, bunun ritmi var da. Əgər bunu mahnını oynaq yazsın, o mərsiyə olmaz, mahnı olar. Doğrudan bu fikirlə mən gəldim, yenə Noruz Gəncəlini axtardım. Çünki əksər hallarda oyun işləyirdim. O mənə dedi ki, onda o Azərbaycan Gənclər Redaksiyasını işləyirdi. Gəl redaksiyaya, orada bizim gənc şairlərdən var, Qasım Qasımzadə. Allah ona rəhmət eləsin, keçən o rəhmətə getdi. Ona deyək, o yazsın sənə üçün sözlərini. Fikrimi ona başa saldım. Xilasa gəldim redaksiyaya, Qasımla tanış oldum və fikrimi ona izah elədim. Qasım doğrudan az müddətdə bir mahnı yazı gətirdi, söz mətin yazı gətirdi, gəldi. Adı da Eşqimin Növrağı. Həmin mahnı mənim mətin xoşuma gəldi və onun üzərində çox da işləmədim. Humayun Muğamın üzərində mən Eşqimin Növrağı adında bir mahnı yazdım. O mahnı da bilirsiniz ki, sonralar artıq Ögey Ana filmində özü üçün əbədi yer tapdı. Ümumiyyətlə Əbülfətin ifa etdiyi bütün mahnılar gözəl idi. Hər bir mahnıya, hansı bir janra, mahnı hansı janra müraciət edirsə, çox böyük müvəffəqiyyətlə onu oxuyurdu.